əşay. Mənim silah kütləyi ağır silah olduğuna görə Həsənqay istiqamətindən düşüb-yaxı üzbəz, Levan orqasıbəsi istiqamətində birinci atışım oradan oldu, səhər saat 07:20-də. Şəxsən ilk həmələnin yarılmağını mənim başçılığım elədiyim bölmə bölmənin fəaliyyəti düşməni sol qanattan aldatmaq, sağ qanattan Mayor Cavadovun toz batareyasının komandiri olan Mayor Cavadovun başçılığı ilə ə tələş istiqamətində olan postları hansı kitabqara qoyulun qarşısında onun düşmənlərin qruplaşmalarını ə, məhv etmək ki, hansı ki bizim döyüş texnikaları və şəxsi heyət ordan hücuma keçə bilsin. Biz oranı ələ keçirməyə, o 530 yüksəklikində. Biz ağdərə yolla nəzarət edəcəyik. Əgər Ağdərə yolundan gələn əhtiyatlar yolu bağlansa, Kəlbəcə yolundan gələn əhtiyatları bağlasaq, artıq Qarabağ bölgəsində olan mənfur düşmən blokadada qalıb özü məcbur olub təslim olacaqdır.